Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin İstintaq və Təhqiqat İdarəsində əməliyyat müşavirəsi keçirilib. Müşavirədə İstintaq və Təhqiqat İdarəsi tərəfindən 2019-cu ildə görülən işlər, 2020-ci ildə qarşıda duran vəzifələr müzakirə olunub. Çıxış edən Əməliyyat İstintaq Baş İdarəsinin rəisi, Gömrük Xidməti General-Mayoru Məsum Rəsulov, Prezident İlham Əliyev tərəfindən gömrük sistemində həyata keçirilən innovativ islahatlar çərçivəsində Əməliyyat İstintaq Baş İdarəsinin təşkil olunduğunu, aparılan struktur islahatlarının gömrük hüquq pozmalarına qarşı mübarizə sahəsində effektiv idarəçiliyin tətbiq olunmasına şərait yaratdığını bildirib. Müşavirədə bildirilib ki, ötən il təhqiqat şöbəsi tərəfindən 43 hüquq pozma faktı araşdırılıb ki, bunlardan 31-i cinayət xarakterli, 12-si isə gömrük qaydaları əleyhinə inzibati xətalar olub. İstintaq şöbəsində isə 638 material icraata götürülüb. Ötən illə müqayisədə 98, yəni 22% daha çox cinayət işi açılıb.